Sahil metrosuna baxan 31-ci polis bölməsi idi. 30, daha doğrusu 39-cu polis bölməsi idi. Sahil metrosu ətrafına baxırdı. Orada nizam intizama, xüsusilə ora çevik polis alayda cəlb edilmişdi, əzizim vətənlərim. Deməli, o sahil metrosunda o binalar var, ha 28 tərəfdə zadda. Binanın 5 mərtəbənin altından arka gedir də, belə böyük arka. Hətta maşın da girə biləsi belə arkadır. Belə bir görürsüz də elə şeylər. Görmüşsüz də, elə mi? Həyətə girir də, həyətə. Arkalı binalar ortasından belə. Düz deyil mi? Deməli, baş qarşı 31-i gecə düz yeni il girən Ərəfədə, deməli, orada bir mayor və bir serjant çox biabırçı bir iş görübdü. Deməli, orada süpürgəçilərin elə bil ki, düz keçən gecə o dəqiqələrdə, o saniyələrdə, hansı ki, o 31-indən birinə keçən gecədə, o fişək cəmat öz aləmindədir. Deməli, orada sahil metrosiyanda, arkanın yanında, hazır binanın altından arka keçir. Orada süpürgəçilərin, təmizləyicilərin belə otaq kimi şeyi olur. Otaq kimi şeyi. Orada malzemələrini deyək saxlayırlar, malzemələrini. Deməli, orada mayorla serjant dindin elədiyi yerdə bir qadın görüb və çəkib videoya. Və qadın görüb videoya çəkib, belə çəkən zaman polis görüb ki, qadın çəkir. Yəni, orada bir serjant 39-a ərazisinə baxan mayor Uçaskovunu daldan dindin eləyirmişlər də, belə cütləşirmişlər, şalvarlarını aşağı eləyib və onu qadın çəkir, qadını aparırlar, qadını zorlamaqdan, ailəsi ilə təhdid edirlər, telefonun əlindən alırlar, silirlər. Deyəcəksiniz, qabir, burada nə məna var? Çünki orada Dövlət Təhlükəsizlik Xidmətinin də mülki formada əməkdaşı olub, bu söhbətlərdən xəbərdar olub və Əli Nağıyevə bu məlumatı da çatdırıb. Bilirsiniz ki də, vilayət Eyvazovun o biri tərəfin adamı olduğuna görə Mehriban bu tərəfin adamı, Mehriban adamı Əli Nağıyevdir, amma vilayət Ramiz Mehdiyevin adamıdır. Dövlət Təhlükəsizlik Xidməti vilayət Eyvazova gözdən salmaq üçün, zaten də gözdən salması əclafdır, nə məlumat olsa gizlətmir bizdən, bizə atır məlumatı. Və dəyərlən vətənlərim, bayrama cəmat başı qarışır, mayor serjantdan cütləşir. Mayor arxasını serjantına verir. Vay, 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 vay. Dəhşətli xəbər.